Salam, axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Baku TV-nin efirində ana xəbər buraxılışı. Studiyada isə mənəm Ramilə Kazımova. Əvvəlcə anonslarımız var, izləyək. Azərbaycanın müstəqillik əldə etdiyi vaxtdan indiyə qədər keçdiyi yol bizi qürurlandırır. Dünya liderləri Prezident İlham Əliyevi təbrik etdilər. Şəhid analar, sizin qarşınızda baş əyirəm, haqqınızı halal edib. Bu gün biz Şuşa şəhərlə yol açırıq, ayaq açırıq. Daha 32 ailə Şuşaya köçürüldü. Paşinyanın helikopteri məcburi eniş etdi. Başnazir hadisə ilə bağlı paylaşım elədi. Uzun boy mərhumun boynundan belə ölümün əlində belə bu formada başına yumruq vurur. 19 yaşlı gənc 20 yaşlı bacısını niyə öldürdü? Şampunları 5 manat alırdımsa, artıq onun qiyməti qalxıb, məsələn 8 manat, 9 manat. Həmçinin keyfiyyəti düşüb. Keyfiyyəti aşağı düşən gigiyenik məhsulların qiyməti niyə bahalaşdı? İndi isə bu və digər xəbərlərimiz təfərrüatı ilə. Məhkum edilmiş bir sıra şəxslər əfv edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb, sənəd 154 nəfərə şamil olunacaq. Prezident İlham Əliyevin imzaladığı məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncamla ümumilikdə 154 nəfər əfv edilib. Sənədə əsasən azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş 63 nəfər cəzasının çəkilməmiş hissəsindən azad edilib, 52 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldılıb. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş və cəzasının çəkilməsi təxirə salmış bir nəfər cəzadan azad edilib. Həmçinin azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilmiş 28 nəfər cəzalarının çəkilməmiş hissəsindən azad olunub. Azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilmiş 3 şəxsin cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldılıb. Eləcə də islah işləri cəzasına məhkum edilmiş 2 nəfər cəzanın çəkilməmiş hissəsindən, cərimə cəzasına məhkum edilmiş 4 nəfər isə cəzadan azad edilib. Həmçinin azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş və cəzasını çəkmiş bir şəxsin məhkumluğu götürülüb. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Prezident İlham Əliyev Ukraynanın ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Yuri Gusevin etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev səfirlə söhbət etdi. Səfir Ukrayna Prezidenti Volodimir Zelenskinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Ukrayna Prezidentinə çatdırmağı xahiş etdi. Dövlətimizin başçısı Prezident Volodimir Zelenski ilə bir neçə gün əvvəl telefon danışığını xatırladaraq, bu müstəvidə ölkələrimiz arasında enerji sahəsində əməkdaşlıq məsələlərinə toxunulduğunu diqqətə çatdırdı. Söhbət zamanı ölkələrimizin müstəqilliklərinin bərpasından bəri Azərbaycanla Ukrayna arasında dostluq münasibətlərinin formalaşdığı və ölkələrimiz arasında ikitərəfli əsasda yaxşı əlaqələrin olduğu qeyd edildi, həmçinin dövlətlərimizin bir-birinin ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyi vurğulandı. Səfir Ukraynaya göstərilən humanitar dəstəyə, xüsusilə Ukraynadan olan uşaqların Azərbaycanda reabilitasiyası üzrə təşkil olunan layihələrə görə təşəkkürünü bildirdi. Yuri Gusev ötən gün Azərbaycanın Laçın şəhərinə səfər etdiyini və burada görülən bərpa quruculuq işlərinin onda böyük təəssürat yaratdığını deyərək, İrpen və Laçın şəhərləri arasında qardaşlıq münasibətlərinin qurulması məsələsini qeyd etdi. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Prezident İlham Əliyev həmçinin İtaliyanın ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Luca Di Gianfrancesco-nun etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev səfirlə söhbət etdi. Azərbaycana səfir təyin olunmasından məmnunluğunu bildirən Luca Di Gianfrancesco İtaliya prezidenti Sergio Mattarella'nın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını İtaliya prezidentinə çatdırmağı xahiş etdi. Söhbət zamanı ölkələrimiz arasında iki tərəfli münasibətlərin xüsusi xarakter daşıdığı və strateji tərəfdaşlıq müstəvisində inkişaf etdiyi vurğulandı. Səfir əlaqələrimizin bütün sahələrdə, o cümlədən elm və təhsil sahəsində
uğurla inkişaf etdiyini deyərək, İtaliya universitetlərinin Azərbaycanda açılması istiqamətində aparılan işləri məmnunluqla qeyd etdi. Prezident İlham Əliyev İtaliyanın Azərbaycanın Avropa İttifaqına üzv ölkələr arasında əsas ticarət tərəfdaşı olduğunu vurğuladı. Görüşdə ölkələrimiz arasında siyasi və humanitar əlaqələrin, iqtisadi və təhsil sahəsindəki əməkdaşlığın dinamik surətdə inkişaf etməsindən məmnunluq ifadə olundu. Azərbaycanla İtaliya arasında əlaqələrin xüsusilə enerji sahəsindən başlandığı, sonra müxtəlif sahələri, o cümlədən mədəniyyət, informasiya kommunikasiya texnologiyaları, nəqliyyat və digər sahələri əhatə etdiyi bildirildi. Söhbət zamanı Azərbaycanın işğaldan azad olunmuş ərazilərində aparılan bərpa quruculuq işlərində dost və tərəfdaş ölkə olan İtaliyanın şirkətlərinin yaxından iştirakı məmnunluqla vurğulandı. Görüşdə orta dəhlizin inkişafı və bu çərçivədə əməkdaşlığın perspektivləri müzakirə olundu. Azərbaycan Avropa İttifaqı əlaqələri və Avropa İttifaqına üzv ölkə olaraq İtaliyanın bu prosesdə Azərbaycana dəstəyi məsələsi də qeyd edildi. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Prezident İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Dövlət başçısı Azərbaycan xalqına müstəqillik günü münasibəti ilə öz xoş arzularını çatdırıb. Bundan başqa Vladimir Putin də Prezident İlham Əliyevi müstəqillik günü münasibəti ilə təbrik edib. Azərbaycanın müstəqillik əldə etdiyi vaxtdan indiyə qədər keçdiyi yol bizi qürurlandırır. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Azərbaycanlı həmkarı İlham Əliyevə müstəqillik günü münasibəti ilə ünvanladığı təbrik məktubunda qeyd edilib. Bildirilib ki, Türkiyə olaraq kədərdə də, sevincdə də bir olduğumuz qardaş Azərbaycanın 2023-cü ilin sentyabr ayında ərazi bütövlüyünü uğurla bərpa etməsindən sonrakı ilk müstəqillik günündə duyduğu haqlı qürur və sevincini ürəkdən bölüşürük. Azərbaycanın həm regionda, həm də yaxın coğrafiyada nail olduğu irəliləyişlərlə daim fəxr edir və yüksək səviyyəli strateji əlaqələrimizi bir millət, iki dövlət ruhu ilə daha da gücləndirmə istiqamətindəki birgə iradədən böyük məmnunluq hissi keçiririk deyə təbrik məktubunda bildirilib. Rəcəb Tayyib Ərdoğanla yanaşı Rusiya Prezidenti Vladimir Putin Azərbaycan liderini təbrik edib. Ölkəmizin milli bayramı müstəqillik günü münasibəti ilə səmimi təbriklərini çatdıran Rusiya lideri qeyd edib ki, Azərbaycan sosial-iqtisadi inkişaf istiqamətində hamı tərəfindən qəbul edilən uğurlar qazanıb, dünya arenasında layiqli nüfuza malikdir və beynəlxalq gündəlikdəki mühüm məsələlərin həllində fəal iştirak edir. Müstəqillik günü münasibəti ilə Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden də prezident İlham Əliyevə təbrik məktubu göndərib. Ağ Ev rəhbəri COP29 ilə bağlı ölkəsinin Azərbaycana dəstək verməyə hazır olduğunu bəyan edib. Həmçinin Azərbaycanla Ermənistan arasında sülhün təmin edilməsinə yönəlik addımları alqışladığını da qeyd edib. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Azərbaycanla Ermənistan arasında sülhün təmin edilməsinə yönəlik addımları alqışladığını və bu səyləri dəstəkləməyə hazır olduğunu bildirib. Müstəqillik günü münasibəti ilə prezident İlham Əliyevə göndərdiyi təbrik məktubunda Joseph Biden Amerika Birləşmiş Ştatlarının Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyü və suverenliyinə dəstəyini bir daha təsdiq etdiyini bəyan edib. Joseph Biden məktubunda COP29 çərçivəsində Azərbaycana dəstək verməyə hazır olduqlarını da vurğulayıb. Bildirib ki, Amerika Birləşmiş Ştatları regional və qlobal məsələlərdə, o cümlədən iqlim dəyişikliyi və yaşıl enerjiyə keçid sahəsində qarşılıqlı əməkdaşlığı dərinləşdirməyə səy göstərəcək. Biz noyabrda Bakıda keçiriləcək COP29 çərçivəsində iqlimlə bağlı birgə məqsədlərimizin irəlilədilməsini arzulayırıq və tədbirin uğurla keçirilməsində Azərbaycana dəstək verməyə hazırıq. Deyə o qeyd edib. Davam edirik. Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Nuhu Mustafayev torpağa tapşırılıb. Şəhidin nəşi Axsu rayonu Şəhidlər xiyabanında dəfn olunub. Qeyd eləyək ki, Nuhu Mustafayev Gəncə şəhərindəki Şəhidlər xiyabanında naməlum şəhid kimi dəfn edilibmiş. Birinci Qarabağ müharibəsi zamanı vətənin müdafiəsinə qalxmış, şücayətlə döyüşən idollarımızdan biri də Nuhu Mustafayev idi. 30 il idi ki, ondan xəbər yox idi və itkinlər siyahısında yer almışdı. Ailəsinin gözü yolda idi. O həsrətə son qoyulur. Nuhu öz doğulduğu torpaqda, Axsu rayonunda dəfn edilir. Dəfn mərasimində rayon ictimaiyyətinin nümayəndələri, şəhid ailələri, rayon rəhbəri iştirak edirlər. 30 ildir bala. Gözüm yolda idi. Axtardı, o da tapmadı. Sonra Allah köməklər olsun. Demə Gəncədə Şəhidlər xiyabanında
orada dəfn olub. Kimliyi bilinmirdi da, kimsəsiz, kimsəsiz yazılmışdı balam. İndi şükür Allahımın böyüklüyünə balam tapıldı. 30 ildən sonra balam tapıldı. İndi gətirib veriblər, indi gedib üstündə fatihə verib gələcəm, ziyarət eləyəcəm. Gedib ziyarət eləyib gələcəm. Çox yaxşı. Sağ olsunlar. Prezidentimiz də bu işi görənlər də hamısı qalmışlıq eləcək görəsən. Nə tər oldu. Ancaq indi daha arxayın oldu ki, gedib üstündə ziyarət eləyib gələcəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bəli, şəhidlərimizin sayəsində torpaqlarımız işğaldan azad olundu və artıq abadlıq, quruculuq işləri gedir, eyni ilə Laçın aeroportunda olduğu kimi. Təməli 2021-ci ildə qoyulan Laçın aeroportunda əməkdaşlarımız olublar və tikinti quruculuq işlərinin nə zaman yekunlaşacağı ilə maraqlanıblar. İzləyək. İşğaldan azad edilmiş ərazilərdə tikilən 3-cü beynəlxalq hava limanında, Laçın aeroportundayıq. 2021-ci ildə təməli qoyulan hava limanının tikintisi sürətlə davam edir və Laçın beynəlxalq hava limanında görülən işlərin bu ilin sonuna dək başa çatdırılması planlaşdırılır. Laçının Qorçu kəndində yerləşən aeroportdan Laçın şəhərinə 30, Şuşaya 70, Kəlbəcərə isə 60 kilometrlik məsafə var. Hava limanı strateji təyinatı ilə yanaşı, eyni zamanda regionun turizm potensialının da tam inkişafına təkan verəcək. Şuşa şəhərinə növbəti köç karvanı yola salınıb. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət köç karvanı Qaradağ rayonundan yola salınıb. Bu mərhələdə Şuşa şəhərinə 32 ailə, yəni 125 nəfər köçürülüb. Çox xoşbəxtəm. Artıq Şuşa sakinləri Şuşa torpağına ayaq qoyurlar. O, şəhidlərimizin sayəsində. Şəhid analar, sizin qarşınızda baş əyirəm, haqqınızı halal edib. Bu gün biz Şuşa şəhərlə yol açırıq, ayaq açırıq. Uca Allah sizi qorusun. Ən çox mən o Şuşamın havası üçün darıxmışam. Mən çox kiçik idim. 18 yaşında Şuşanı tərk etmişdim. İndi də qayıdırıq. Biz gözəl bir xalqıq ki, biz vətənimizi quruq, yaradacaq. Mədəniyyət paytaxtımız Şuşa şəhəri növbəti dəfə doğma sakinlərini qarşılayacaq. Belə ki, Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış konsepsiyası çərçivəsində bu dəfə 125 nəfərdən ibarət 32 ailə Şuşa şəhərinə qayıdır. Allah prezidentimiz kömək olsun, qadilərimizə can sağlığı, şəhidlərimizə Allah rəhmət eləsin. Bütün orada olanların hamısını gözləri aydın. Biz neçə 30 ildir, 30 neçə ildən sonra qayıdırıq yerimizə, yurdumuza. Mən orada olmamışdım, amma bu günə çox şükür. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Valla sevincimiz həddi-hüdudu yoxdur. Torpağıma qayıdıramsa, o torpağın üstündə olan oğullar rəhmətə gedibdi. Mirzəyev Şirin, Mirzəyev Mübariz, Mirzəyev Araz, bunlar hamısı mənim qaynımın övladıdır. Mirzəyev Şirin də yoldaşımın əmisi oğludur. Allah onların da ruhlarını şad eləsin. Mən bugün Qarabağıma gedirəm. Bugün sevincimin həddi-hüdudu yoxdur. Allah prezidentimizə can sağlığı versin, ona uzun ömür versin. Allah dövlətimizi qorusun, ordumuzu qorusun, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah elimizə, obamıza dəyməsin. Hamı bizim kimi elin obasına qayıtsın. Sevincimizin həddi-hüdudu yoxdur. Bugünlərin bu sevinci bizə yaşadan möhtərəm prezidentimizə Allah can sağlığı versin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə Allah can sağlığı versin. Bundan sonraki planlarımız inşallah yaxşı olar. Çox gözəl arzularımız var, planlarımız var. Həvəslə, sevinclə gedirik.
Bəli, qeyd edək ki, bugün səhər saatlarında yola salınan köç karvanı artıq Şuşa şəhərinə çatıb. Şuşa şəhərində sevinclə qarşılanan ailələr doğma yurda qovuşmağın sevincini yaşayıblar. Bununla da Şuşada 90 ailənin, yəni 349 nəfərin məskunlaşması təmin edilib. Davam edirik, hörmətli tamaşaçılar. Ermənistanın baş naziri Nikol Paşinyanın olduğu helikopter Vanadzor stadionuna məcburi eniş edib. Məlumata görə baş nazir Taşir şəhərinə gedirmiş. Hadisəyə münasibət bildirən erməni baş nazir Facebook hesabında paylaşım eləyib və bildirib ki, hər şey qaydasındadır. Əlverişsiz hava şəraiti ilə əlaqədar helikopterimiz Vanadzorda planlaşdırılmamış eniş edib. Hazırda maşınla səyahətə davam edirik. Hər kəsə xoş gün arzulayıram deyə Paşinyan əlavə edib. Erməni keşiş Qazaxın kəndlərinin Azərbaycana qaytarılmasına etiraz olaraq başlatdığı aksiyalar uğursuzluğa düçar oldu. Amma keşiş bu mitingləri yenidən bərpa etmək fikrindədir. Maraqlıdır, Tavuşda müəyyən kütlə toplayan müxalifət İrəvanda niyə məğlub olub? Ermənistandakı aksiyalara rəhbərlik eləyən Tavuş yeparxiyasının baş keşişi Baqrat Qalstanyan ölkədə etirazların bərpa olunacağını bildirib. Qazağın kəndlərinin Azərbaycana təhvil verilməsinə etiraz olaraq başladılan aksiyalar Tavuşda müəyyən kütləni özünə cəlb eləyə bilsə də, İrəvanda fiyaskoya uğradı. Qalstanyanın aksiyalardan əvvəl keçmiş prezident Robert Koçaryanla görüşməsi, erməni əhalisinin nifrət etdiyi Qarabağ klanının aksiyalara dəstək verdiyini bəyan etməsi, insanların meydanlardan uzaq durmasına yol açan əsas səbəblərdən biri idi. Digər önəmli məqamsa, Baqrat Qalstanyanın müharibə ritorikasına üstünlük verməsidir. Paşinyan hökuməti bundan məharətlə istifadə etdi və kəndlərin verilməməsinin Azərbaycanla yeni müharibəyə səbəb olacağını beyinlərə yeritdi. Yenicə müharibə məğlubiyyətini dadmış erməni xalqı da məhz buna görə keşişin fitvalarına önəm vermədi. Qalstanyanın özünə əmin ritorikasına baxmayaraq aksiyalara çox az sayda adam gəldi ki, onlar da hökumətdən narazı olan digər siyasi partiyalara mənsub şəxslər idi. Ermənistanda əhalinin müharibə siyasətinə dəstək verməməsinin əsas səbəbi dövlətlərinin gücünün şişirdildiyini görmələri oldu. Nə qədər ki, 2-ci Qarabağ müharibəsi olmamışdı, erməni xalqı öz ölkələrinin qalibiyyətinə inanırdı və müharibə fikrini dəstəkləyirdi. Elə ki, Azərbaycan ordusu onları məğlub elədi, Ermənistanın məğlub edilməz ordu mifi də darmadağın oldu. Ermənistan əhalisinin hazırda xəyalını qurduğu əsas məqam Avropaya inteqrasiyadır. Nikol Paşinyanın qərblə isti münasibətlər qurması, Avropaya inteqrasiya ilə bağlı erməni hökumətinin atdığı addımlar insanları müxalifətdən uzaqlaşdıraraq hakim komandaya yaxınlaşdırıb. Xüsusilə, başnazir Nikol Paşinyan və komandası Brüsseldə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken və Avropa Komissiyasının prezidenti Ursula von der Leyen-dən keçirilən görüşün PR-ını yüksək səviyyədə apardı. Bundan sonra isə keçirilən aksiyaları Ermənistanın Avromekana inteqrasiyasına mani olmaq cəhdi elan etdilər. Bu da etirazın lokomotivi olacaq gənclərin meydandan uzaq durmasına səbəb oldu. Qalstanyan nə qədər çalışsa da İrəvandakı tələbə kontingentini öz tərəfinə çəkə bilmədi. Gürcü tələbələrdən fərqli olaraq, erməni tələbələr keşişin bütün cəhdlərinə baxmayaraq aksiyalara qoşulmaqdan imtina elədilər. Yaxın zamanda keçirilməsi gözlənilən mitingədə məhz bu səbəblərə görə böyük insan kütləsinin qatılması gözlənilmir. ...2024-cü ilin dövlət büdcəsinə dəyişiklik edilə bilər. Artıq bununla bağlı Milli Məclisə təklif də göndərilib. Dəyişikliklər nələr vəd edir, büdcəyə hansı riskləri yarada bilər? Bununla bağlı əməkdaşlarımızın araşdırması var. İzləyək. Milli Məclisə 2024-cü ilin dövlət büdcəsinə dəyişiklik təklif edilib. Belə ki, işğaldan azad olunan ərazilərin bərpası, müdafiə və milli təhlükəsizlik, məhkəmə hakimiyyəti, hüquq mühafizə, prokurorluq sahəsində xərclərin artırılması, ümumi dövlət xidmətləri, səhiyyə, sosial müdafiə və təminat xərclərinin isə azaldılması nəzərdə tutulur. Nəticədə yenidən baxılmaya ilə 2024-cü ilin dövlət büdcəsinin kəsiri 764,3 milyon manat məbləğində böyüdülmək ilə 3 milyard 354,3 milyon manata çatdırılıb. Bəs büdcəyə dəyişikliyi hansı riskləri yarada bilər?
xərclərin artırılmasına baxmayaraq, ümumi icmal büdcəsinin kəsri ilin əvvəlindən təsdiq edilmiş 3,2 milyard manatdan 2,1 milyard manata düşəcək. Yəni bu dəyişikliklər, artımlar neft qiymətinin, qaz qiymətinin nisbətən yüksək olması nəticəsində daha aşağı düşüb. Dövlət büdcəsinin kəsirinin artması da belə, bu çərçivədə belə bir çətinlik yaratmır, yaratmayacaq da əsas ölkə üçün əhəmiyyətli olan icmal büdcənin kəsiridir. Çünki icmal büdcənin kəsiri ehtiyatların azalmasına gətirib çıxaran faktordur. Amma indi hökumət hesab edir ki, neft və qaz qiymətləri, ixrac gəlirləri kifayət qədərdir və xərcləri artırmaq, müdafiə qabiliyyətini daha da artırmaq eyni zamanda Qarabağdakı bərpa işlərinin maliyyələşməsinə daha çox vəsait ayırmaq məqsədə uyğundur. Qeyd edək ki, 2024-cü ilin ilk 4 ayında ölkədə ümumi daxili məhsul istehsalı 4,3% artıb. Bununla yanaşı yanvar-aprel aylarında Azəri Light markalı xam neftin bir barelinin orta ixrac qiyməti 87,3 Amerika Birləşmiş Ştatları dollarına bərabər olub ki, bu da büdcənin hesablanması zamanı götürülmüş qiymətdən 27,3 dollar çoxdur. Nəticə itibarilə yenidən baxılma ilə 2024-cü il dövlət büdcəsində gəlirlər 36 milyard 353 milyon manat proqnozlaşdırılır ki, bu da təsdiq olunmuş göstəricidən 2 milyard 180 milyon manat və ya 6,14% artıqdır. Xərclər isə 39 milyard 707,3 milyon manat məbləğində proqnozlaşdırılır ki, bu da müvafiq göstəriciyə nisbətən 2 milyard 944,3 milyon manat və ya 8% çoxdur. Davam edirik. Son aylar ərzində gigiyenik məhsulların qiymətində sürətli artım müşahidə olunur. Xüsusən də bu tendensiya şampunlarda nəzərə çarpır. Məsələn, 5-7 manatlıq məhsulun qiyməti son 3-4 ay ərzində qalxaraq 11 manata çatıb. Sakinlərin sözlərinə görə qiymət bahalaşsa da keyfiyyət olduqca aşağıdır. Bir neçə ay əvvəl, məsələn, şampunları 5 manat alırdımsa, artıq onun qiyməti qalxıb, məsələn, 8 manat, 9 manat. Həmçinin keyfiyyəti düşür. Yaxşı şampundur da, amma ki, son vaxtlar alırıq, görürük ki, o deyil də, yəni, keyfiyyəti çox aşağıdır. Bilmirəm, bu sumqayıtda doldururlar, nə edirlər, gətirib şampun adından bizə sırırlar. Son bir neçə ayda ölkə ərazisində gigiyenik məhsulların, xüsusən də şampunların qiymətində artım müşahidə edilir. Misal üçün, bizim olduğumuz marketdə əlimdə gördüyünüz bu şampunun qiyməti 3-4 ay öncə 5-7 manat arasında dəyişirdisə, hazırda bunun qiyməti vitrinlərdə 11 manatdan başlayır ən ucuz yerdə. Və vətəndaşları narahat edən ikinci bir məqam da budur ki, şampunların və gigiyenik vasitələrin qiymətində artım müşahidə edilsə də, onların keyfiyyəti yüksəlmək yerinə tam tərsinə aşağı düşüb. Bəs görəsən, buna səbəb nədir? Son vaxtlar yuyucu vasitələrinin qiymət artımı olsa da, ancaq keyfiyyət baxımının çox bərbat formadadır yuyucu vasitələri. Sizcə buna səbəb nədir? Nə baş verir? Məncə hamısı onun, yəni ki, Azərbaycanda doldurulması, Sumqayıt şəhərində doldurulur. Saxta məhsul deyirsiniz də bunları, yəni? Demək olar ki, əksər halda, hə. Qiymət artımı görmüşsünüzmü ki, məsələn, 5 manat olub, o qiymət artıb 9 manat olub, ancaq qiymət artsa da keyfiyyət yoxdur. Bəli, müşahidə olunur. Yuyucu tez olub, amma yəni orijinal olmayıb da, yəni faydasını görməmişəm. İstifadə edirəm, şampun köpüklənmir. Dedim ki, hə, bəlkə ya, ucuz qiymətə 6 manat almışdım da, bəlkə buna görə də heç nə. Getdim həmin markanın, mən 14 manatlığını aldım, yenə köpüklənmir. Azərbaycanda bir sıra yuyucu vasitələrinin, gigiyenik məhsullarının qonşu dövlətlərlə, əsasən də Türkiyə ilə müqayisədə həddən artıq baha olmasının bir neçə səbəbi var. Səbəblərinin əsas birincisi bu rəqabət mühiti ilə bağlı məsələdir. Bu toptan satıcılar, idxalçılar, bu məhsulları əsas idxal edən şəxslər ciddi surətdə rəqabət mühitinin olmaması
və yaxud da yaxşı tənzimlənməməsi səbəbindən istədikləri qiyməti təyin edə bilirlər. Rəqabət məcəlləsinin iyulun 1-dən qüvvəyə minməsi ümidlər yaradır ki, bu sahədə rəqabət orqanı daha aktiv fəaliyyət göstərəcək və insafçıları bazarda hökmran mövqeyə malik olan şəxsləri müəyyənləşdirəcək, onların üzərində nəzarət formalaşdıracaq. Məhsulun keyfiyyəti ilə oynanılması, məhsulun nəzərdə tutulan standartlardan kənar təqdim edilməsi, bu birbaşa istehlakçıların hüquqlarının pozulması prosesidir, müştəri istehlakçıların aldadılması prosesidir. Burada artıq texniki keyfiyyət nəzarətləri olmalıdır. Alıcılar hesab edirsə ki, bu cür problem var, müraciət edə bilərlər aidiyyatı qurumlara və onlar bu işdən məşğul ola bilər. Davam edirik. Son illər çox sürətlə yayılan fast food yeməklər hər kəs tərəfindən bir mənalı qarşılanmır. Əhalinin böyük əksəriyyəti bu qidalara üstünlük versələr də, sözü gedən yeməklərin xəstəliklərə səbəb olmasını əsas gətirərək uzaq durmağa çalışanlar da az deyil. Xüsusilə bu qidaların uşaqlar üçün ciddi fəsadlara yol açdığı deyilir. Bəs bu söylənilənlər həqiqətə uyğundurmu? Bu sualın cavabı sıradakı sujetdə. Fast foodlardan istifadə edirsiniz? Xeyr xanım, istifadə eləmirəm. Sadəcə xoşum gəldiyi üçün istifadə edirəm. Nəyə görə xoşunuz gəlir? Ləzzətlidir, həm də qısa müddət ərzində hazırlanır deyə rahat yeyirik. Fast food, yəni tez hazırlanan qidalar müasir dövrdə insan sağlamlığının ən böyük düşmənlərindən biri hesab olunur. Fast foodlar ucuz olduğuna görə istehlakçıların diqqətini cəlb edir. Maddi cəhətdən problem olduğu üçün, yəni tez tələsik hazırlanan qidalar daha ucuz olur, o da bizə sərf edir. Bu dəqiqə dərsdən çıxmışıq məsələn, almışıq. Çünki yorulmuşuq, tez onu tez tapırıq və tələbə büdcəsinə uyğun olduğu üçün ondan istifadə edirik. Göründüyü kimi, hazır qidalardan istifadə edənlər əsasən tələbələrdir. Bəs onlar müntəzəm bu qidaları qəbul etmənin onların sağlamlığı üçün gələcəkdə böyük problemlər yaradacağından xəbərdardılarmı? Bəli, amma yenə də bu günümüzün qaydasıdır, hamımız istifadə edirik. Bəli, düşünmüşəm, çünki yağdan çox istifadə olunur və hədsiz ədviyyatdan istifadə olunur. Məncə, ümumiyyətlə, indi elə vaxtı ki, gənclər bu fast foodu deməli, öz həyatında imtina eləmədilər. 5 il, 10 il bundan qabaq orada həqiqətən yaxşı yemələr var idi. Məncə, indi hansı ət istifadə edirlər, hansı bu kartofri olsun, zəhər kimi gedir məncə. Diyetoloq Sevinç Həsənzadə də fast food qidalarının ən zərərli məhsullardan biri olduğunu deyir. Ən başlıca səbəbi də odur ki, qidalar birinci növbədə fast foodda dondurulur və daha sonra düzgün olmayan yağlarda bunları bişirirlər. Bəzilərimiz ümumiyyətcə nagensin sağlam qida olduğunu düşünürük. Lakin bu belə deyil. Çünki nagenslərin hazırlanmasında toyuğun döş deməli hissəsi ilə bərabər onun dərisindən də istifadə edirlər burada hətta. Ona görə də bu qida növü ucuz başa gəlir. Ümumiyyətcə bu qidaların hazırlanmasında istifadə olunan yağlar gün ərzində 10-12 saat istifadə olunur. Diyetoloq onu da bildirdi ki, bu qidaların hazırlanmasında istifadə olunan yağın tərkibində E vitamini dağılır və orqanizmdə xərçəng xəstəliyinin yaranma riski artır. Bəs bu qidalar nə üçün asıllıq yaradır? Fast food qidalarda asıllıq yaradan əsas kimyəvi qatqı maddələrindən biri də mononatrium glutamatdır və bu qatqı maddəsi dat reseptorlarını işə salaraq bu qidalardan daha çox ləzzət almağa bizi sövq edir və bir sıra belə deyək də biz də artıq bir müddətdən sonra bu qidalara qarşı bağımlılığımız yaranır. Eyni zamanda fast food dedikdə biz qidalarla da yanaşı qazlı içkilər də bu sinifə daxil edə bilərik, çünki qazlı içkilərin əksəriyyətində süni dadlandırıcılar mövcuddur. Mütəxəssislər fast foodlarla bağlı ən böyük problemin bu məhsulların dəfələrlə dondurulması və donu açıldıqdan sonra istilik emalı prosesinə məruz qalmasından qaynaqlandığını qeyd edirlər. Bu yol verilməzdir. Nəyə görə? Çünki don açıldığı zaman onun içərisində sulu mühit yaranır və bu da bakteriyaların inkişaf etməsi üçün əlverişli şərait yaradır və nəticədə bu cür qida məhsulların qida zəhərlənmələrinə də gətirib çıxara bilər. Fast food yüksək kalori ehtiva edən qida məhsullardır. Karbohidrat, yağ,
tərkibi çox zəngin olduğu üçün xüsusilə də gənclərdə və yeniyetmələrdə, həmçinin uşaqlarda obezlik, yəni piyləməyə səbəb olur və piyləmə də öz növbəsində bir sıra xəstəliklərə yol aça bilər. Bura aiddir ürək qan damar sistemi xəstəlikləri, endokrin vəzi xəstəlikləri, şəkərli diabet xəstəliyinə aid etmək olar və qida dəyər göstəriciləri aşağı olduğu üçün fast foodlarda, yəni mineral və vitamin çatışmazlığı olması səbəbindən mütəmadi şəkildə bu cür qida məhsullarının istehlak edilməsi dəri, saç, dırnaqda da problemlərin yaranmasına səbəb ola bilər. Odur ki, yediyiniz qidalara diqqət etməklə sağlamlıq problemlərindən sığortalana bilərsiniz. Davam edirik. Ötən il Bakıda bacısını qətlə yetirməkdə təqsirləndirilən Həsən Kərimovun məhkəmə prosesi baş tutub. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə şahidlər dindirilib, cinayətin ilk şahidi hadisənin təfərrüatlarını danışıb. İzləyək. Bizim bu mərhumun boynundan belə elinin əlində belə bu formada başına yumruq vurur. Mərhumun Paytaxtın Binəqədi rayonu arasında 20 yaşlı bacısını boğaraq qətlə yetirən Həsən Kərimovun cinayət işi üzrə növbəti məhkəmə baxış iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Telman Hüseynovun sədrliyi ilə baş tutan proses zamanı şahidlərin ifadələri dinlənilib. Hadisə ilə bağlı Həsən Kərimovun anası Brilliant Kərimova və onun yaxın qonşuları ifadə verib. Təqsirləndirilən Həsən Kərimov və anası Brilliant Kərimova ifadələri zamanı qətlə yetirilən İlahənin ailədə mütəmadi münaqişələr yaratdığını bildiriblər. Demək, o bizim burada açıq məhkəmə iclası gedir. Məsələnəm, o sözlər təhqir edici idi, həqiqət xarici idi, təhqir xarici idi. Açıq deyə bilmirəm də hər şeyi, aydın deyə bilmirəm. Həzrətə ki, sizə də Həsənin qarşılıq belə bir sözlə ifadə işlədir. Aydındır. Hadisə baş verən gün səs-küy eşidən qonşulardan biri Həsənin yaşadığı evə daxil olduqda dəhşətli mənzərənin şahidi olub. Bizim bu mərhumun boynundan belə elinin əlində belə bu formada başına yumruq vurur. Mərhumun arxası üstə beli üstə belə bu formada yıxılmışdı. Qovalılarını başına yumruq vurur. Mən bunu itələdim. Əlində okuley vardı, böyründə okuley vardı. Okuleyə götürdü cümrü üstümə, dedim ki, okuley şey eləmə, orada mən biraz başqa ifadə işlətdi. Bunu italiyyət elə, çıxartdım şölə, önü çıxaranda yəni əlinin boynuna vurdum, gördüm ki, genlə biz döyürüm. Əlinin boynuna vurdum. Bəli. Qeyd edək ki, 2023-cü il oktyabrın 12-sində saat 23 radələrində 2003-cü il təvəllüdlü İlaha Kərimovanın ölməsi barədə Binəqədi rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 2004-cü il təvəllüdlü Həsən Kərimovun Binəqədi rayonu Sultəpə qəsəbəsi ərazisində yerləşən fərdi yaşayış evlərindən birində aralarında yaranmış mübahisə zamanı bacısı İlaha Kərimovanı kəmərlə boğaraq qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Həsən Kərimov şübhəli şəxs qismində tutulub. Xatırladaq ki, İlaha Kərimova Azərbaycan Dövlət Pedaqoji Kollecinin tələbəsi olub. Bakıda xarici ölkə vətəndaşlarına narkokuryerlik etməkdə şübhəli bilinən şəxslər ələ keçib, əməliyyat paytaxtın Nizami rayonunda baş tutub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Saxlanılan şəxslərdən 10 kilogram narkotik vasitə götürüldüyü də qeyd olunub. Bakının Nizami rayonunda xarici ölkə vətəndaşlarına narkokuryerlik etməkdə şübhəli bilinən şəxslərdən 10 kilogram narkotik götürülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə məlumat verilib. Bildirilib ki, Nizami rayon polis idarəsinin əməkdaşlarının narkotik vasitələrinin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində keçirdiyi əməliyyat nəticəsində əvvəllər məhkum olunmuş 29 yaşlı Azər Əliyevin üzərindən və idarə etdiyi avtomobildən 5 kilogram marixuana heroin, metamfetamin və 45 ədəd çətənək yolu aşkarlanıb. Digər əməliyyat zamanı paytaxt sakini 39 yaşlı Valeh Həsənov da narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilindiyi üçün saxlanılıb. Həmin şəxsdən satmaq niyyəti ilə əldə etdiyi 5 kilogram marixuana aşkar olunub. Azər Əliyev və Valeh Həsənov sosial şəbəkələrdə tanış olduqları əcnəbi ölkə vətəndaşları tərəfindən narkokuryerliyə cəlb olunduqlarını bildiriblər. Onlar narkotikləri maddi qazanc müqabilində deyiləcək ünvanlara yerləşdirməli idi. Faktlarla bağlı araşdırmalar davam etdirilir.
Bununla da daha bir həftə sonunda ana xəbər buraxılışını yekunlaşdırdıq. Sizsə kanalı dəyişməyin, eyni zamanda bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı hər daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Setinet 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxmaq mümkündür. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Sizə xoş izləmələr, sağ olun, salamat qalın.